Abzas medianın daha bir əməkdaşı Nərgiz Absalamova da saxlanılıb. Doğru Xəbər Azərbaycan kanalı Qafqaz Info İstinadən xəbər verir ki, bu barədə sosial şəbəkələrdə məlumat paylaşılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı İbrahim Əmiraslanlı sorğumuza cavab olaraq bildirib ki, Nərgiz Absalamova saxlanılıb və hazırda barəsində araşdırma işləri aparılır. Məlumat üçün qeyd edək ki, daha öncə Abzas medianın direktoru Ülvi Həsənli və baş redaktoru Sevinç Vaqif qızı, eləcə də saytın direktor mavini Məhəmməd Kekalov da qaçaqmalçılıq ittihamı ilə həbs ediliblər.